Azərbaycan Karate Federasiyası 2023-cü ilin yekunlarına həsr olunan tədbir keçirdi. Fövqəladə Hallar Nazirliyinin İdman Sağlamlıq Mərkəzində reallaşan tədbirdə Federasiya Prezidenti Ülvi Quliyev, Vitse Prezidentlər Füzuli Musayev və Rəhman Ətəmov, Hüquq və İntizam Komitəsinin sədri Həmid Məmmədov, Baş Katib Qabil Sayadov və İdarə Heyətinin üzvləri, idmançılar və məşqçilər iştirak etdilər. Əvvəlcə ümumili lider Heydər Əliyevin mərkəzin daxilində yerləşən abidəsi ziyarət edildi. Qarşısına gül dəstələri və əklil qoyuldu. Sonra Federasiyanın 2023-cü ildəki fəaliyyətinə əhatə edən hesabat konferansı start götürdü. Konferansda dövlət himni səsləndirildikdən sonra şəhidlərimizin xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Tədbirdə çıxış edən Federasiya Prezidenti Ülvi Quliyev, karate ailəsinin ilk dəfə belə bir araya gəldiyini bildirdi. Tədbirin ardınca media nümayəndələrinə açıqlama verən Federasiya Prezidenti qısa müddət ərzində çoxsaylı nailiyyətlər əldə etdiklərini bildirdi. 2023-cü il əldə elədiyimiz nəticələri yüksək dəyərləndiririk. Bayaq da biz hesabat verəndə demək olar ki, geniş əldə olunmuş, yəni Azərbaycan Karate Federasiyasının nəzdində fəaliyyət göstərən bütün karate növləri, üsulları ilə bağlı demək olar ki, Avropa Dünya Çempionatlarında böyük nəticələr əldə olunub. Xüsusilə Avropa oyunlarının qalibi olub, yəni Tural Ağalarzadəni xüsusi qeyd eləmək istəyirəm. İrina Zaretski VKF növləri üzrə federasiyada. Üçüncü dəfə artıq dünya çempionu olur. Bilirsiniz ki, mən fərqləndirmək bir tərəfdən istəmirəm, digər tərəfdən o fikri də söyləyim ki, yəni dünya karate sistemində, yəni olimpiya xətti olaraq VKF federasiyası nəzərdə tutulduğu üçün mən bunu deyirəm və Aşxara Kosiki Karate, sonra Shotokan, ənənəvi karate federasiyasında Avropa və dünya çempionatlarında böyük nəticələri olub. Konferansın ardınca federasiya tərəfindən seçilən idmançılar, məşqçilər, hakimlər, həmçinin media qurumları təltif edildilər. Qeyd edək ki, bu il fəaliyyətə başlayan Azərbaycan Karate Federasiyasının əsas məqsədi karatenin bütün növlərində fəaliyyət göstərən cəmiyyət və birlikləri bir araya toplamaq və karatemizin inkişafına birgə nail olmaqdır.